Bu arada Serbiya'da şiddətli leysan yağışlarından sonra baş verən sel və daşqınlar səbəbindən 42 şəhər və rayonunda fövqəladə vəziyyət elan edilib. Yüzlərlə ev və iş yeri su altında qalıb. Bəzi körpülər zədələnib, onlarla avtomobilli yol bağlanıb. Bölgədəki kiçik çaylar da daşıb yollar bağlanıb və elektrik enerjisi kəsilib. Müvafiq bölgələrə xilasetmə qrupları cəlb edilib, yüzlərlə insan təxliyə olunub.